Mən yenə də sizin rəhmənizə yenidən görüşdə gəlmişəm. Keçmiş kanalımda, bilmirəm xatırlayanlar, yəni keçmiş kanalımdan bura köç edənlər, yəni keçənlər bilirlər ki, mənim antik ətirlərim var idi. Antik ətirlər səhifəsindən səhifəni, hələ antik ətirlər yazanda çıxar, səhifənin linkini aşağıda infobox yerində, yəni bilirsiniz də, videonun altında informasiya yeri var. Mənim orada öz Instagramıma keçid linkim var, Telegram kanalıma keçid linki var və Instagram səhifəsini qoyacağam. Leyla xanıma sifariş edə bilərsiniz. Antik ətirlər səhifəsində tez-tez tez-tez endirimlər olur. Mənim də 4 ədəd antik ətirlərim var və gələcəkdə də almaq fikrim var, əldə etmək fikrim var. Amma hal-hazırda antik ətirləri həqiqətən antik ətirlərdir. Çünki bəzilərinin yaşı mənimlə yaşıdır, bəzilərinin yaşı məndən çoxdur. Deyəcəksiniz ki, necə olur, indi istehsal olunmur. Mən Leyla xanımdan soruşmuşam. Leyla xanım deyir ki, biz onları gedirik müəyyən yerlərdən, mənbələrdən, kimlərinsə evlərində qalanda alıb götürürük və satışa veririk. Yəni ki, mənim yaşıdlarım varsa onlar bilər, cavanların anaları və nənələri bilər ki, bu ətirlər nədir? İndiki ətirlər də gözəldir, lüks ətirlərdir, normal ətirlərdir. Amma inandırım sizi, bu ətirlərin iynə iyi çatmaz. Mən bunu belə, adətən mən duxidə ətirdə çimirəm, amma bunları mən elə akuratla, elə səliqəli istifadə edirəm ki, tədbirdən tədbirə filan bəsməkən ki, ayabandı qızıl qiyməti olar. Çox da qızıl qiymətinə deyil, normal qiymətlərə satılır. Yəni, mənim üçün qızıldan dəyərlidir, onu demək istəyirəm. Mən ətirləri eşidirəm. Bəli, bəli, ətirləri eşidirəm. İndi bəzi ağlılar deyəcək ki, ətirləri hiss edirlər, eşitmirlər. Mən deyə bilirdim. Amma mütəxəssislər deyir ki, ətirləri eşidirlər. Çünki ətirin 3 notası olur. Baza notası, ürək notası və aşağı notalar. Mən notaları birləşdirdim, yazdım. Əslində, mən post paylaşmışam. İnstagrama daxil ola bilərsiniz. O postu tapıb like və digərlərində like işarəsi qoya bilərsiniz. Amma belə bir konspekt elədim ki, yəni ki, mən sizə dəqiq məlumat bildirim. Ətirlərin şahı klima. İnandırım sizi, bu klima paltar yanından da, ümumiyyətlə bu antik ətirlər paltar yanından da sonra getmir. Ətirlərin şahı. Sovet dövründə yaşayan xanımlar bilər. Klima Lancome-undu. Klima. Klima. Klimat demirlər, bəziləri klimat deyir. Keçən dəfə danışanda deyir, siz nə yaxşı tələffüz edirsiniz, bəziləri deyir, elə interesini tələffüz edirlər, çünki tələffüzü bilmirlər, bir yandan o tələffüz öyrənsinlər. 1967-ci ildə istehsal olunub, yanılmıram, su parfümeri Gerard Coupe-dir. Əsasən nədir? Gül, meyvə, ədviyyat tərkiblidir. Deməli, bənövşə, şaftalı, jasmin, inci çiçəyi, bergamot, bergamot özünüz bilirsiniz də, qızıl gül, nərgizin, aldegid nədir bilmirəm, aldegid də var tərkibində, razmarinin, tubelotun, səndəl ağacının, tonka paxlılarının, əmbər müşk, artıq şərq ətrini bənzətməlidir. Bambukun, waverin, seedin qarışıqlarından ibarətdir. Möhtəşəmdir. Əslində, Fitzgerald və klima haradasa bir-birlərinə oxşayır. Mən oxşadıram. Amma ətirlərin kraliçası klimadır. Çox balacadır. Tərkibində 14 ml-dir. Jose. Onu kimsə Jose deyir. Kimlə Jose oxunur? Jose Guy Laroche. 1978-ci ildə istehsala buraxılıb Max Gavari tərəfindən. Çox-çox balaca, baxın. Minicik. Türklər demişkən, bu neçədir? Qramdır. Bu da çox balacadır. Haradasa elə 13-14 qram olar. Tapa bilmədim qramını. Buradan qramı bozulub. O da tərkibində koriandr var, sitrus var, indi fikirsə gətirin də, hiss eləyin, eşidin, şaftalı var, səndəli var, səndəl var, zambağın kökü, jasmin, kedr, qızıl gül, əmbər, müşk, super. Əminliklə deyə bilərəm ki, bunun, yəni kimlərisə mənimlə yaşadasa bilir, mənə yaşadasa bilir, cavanlar analarından, nənələrindən sorusunlar. Onlar da mənim kimi onu tərifləyəcəklər. Özünüz də əgər... Əgər özünüz də istəyirsiniz hiss etmək, özünüzün də bu olsun, antik ətirlərdən sifariş edə bilərsiniz. Analarınızı, nənələrinizi sevindirmək istəyirsiniz. Hələ qədər bayram ola, qeyri-bayramda da sevindirə bilərsiniz. Yenə də antik ətirlər səhifəsindən sifariş edə bilərsiniz. Aşağıda qoyacaqam onun linkini. Digəri Fiji Guy Laroche, yəni bu da Guy Laroche firmasına aiddir. Fiji adalarının adına həsr olunubdur, tərsinə qoymuşam. 1966-cı ildə Josephine
Cataprano tərəfindəndir. İstehsala başlanıb, yəni parfümeri Josefindir. Zambax, yasinit, bergamot, limon, fikrisə gətirində. Haradasa belə sitrus ətirləri, bənövşə, qərənfil, qızılgül, ilang ilang seksi bir idi. Seksi duhlərə, afrodiziyak ətirlərə qatılan bir qatılır adətən. Səndəl, əmbər, müşk. Və dördüncüsü Anais, Anais. Anais, Anais, Roger Pellegrino, Robert Ganol, Paul Legar, Raymond Chelian tərəfindən, yəni ərsəyə gətirilib, istehsala başlamışdı. Tərkibi bu gül ətirlidir. Tərkibi portakal gülü, yəni flor orange, lavanda, galbanum, gilas, limon, bergamot, qərənfil, zambaq, yenə də ilang ilang, inci çiçəyi, yəni ilandır, qızıl gül. Haradasa dəri koja iyi verir, səndəl, əmbər, müşk, paçulu. Yəni almağa dəyər. Mənə desələr hansı ətirlərdə seçim edərsiniz? Mən əlbəttə ki, antik ətirləri sevərəm, seçərəm, bəlkə özüm də antik qalım. İyirəm ki, 20-25 ildən çox olan nələrsə, vintaj ömrük olanlara vintaj deyirlər, vintaj. 80 ildən çox olana antik. Bu vintage ilə antikin arasında da, amma antik sayılır. Fikri isə gətirin. Hər hansı bir ətirlər 67-ci ildə, 78, 66, 78, hətta məndən böyükdürlər. Məsəl üçün, Klima ilə Fiji yaşı məndən böyükdür. Jose ilə Anais'in yaşı məndən 4 yaş kiçikdir. İndi fikrinizi gətirin. Hələ mən də antikam. Cavan qalıram. Qaşıq bismiyyətlə kimi vecim olduğum çox cavanlığın seri məndə. Cavanlığın sirri ürəyin fərəh olmasıdır, pozitiv olmasıdır, cəmaatın içinə burnunu soxmamasıdır, mədəni tərbiyəli olmasıdır. Tərbiyəsizliyin ən böyük növüdür ki, dünənləri mən canlı yayımda rastlaşdım. Hələ insana dedim ki, mən özəl suallara cavab vermirəm, yenə də verdi. Hələ üzr istəmək yerinə özünü də özünü də deyir, zeytun yağı kimi üzəri çıxartdı. O, pis adamlar haqqında olan videolarda mən sizə bu tip insanlardan danışacağım. Antik ətirlər, indi isə xoş tərənələrə yüklərik. Ətirlər, ətirlərdən gözəl nə ola bilər? Mən ümumiyyətlə parfüm manyakıyam. Mənim sevdiyim ətirlər, qoxular, yəni ki, tünd. Deməli, qoxular bunlardır. Unisex, yəni həm kişi, həm qadın istifadə edə bilər. Tünd, şirin, ədvalı. Şərq ətirlərini sevirəm. Güllərdən də qızıl gül, jasmin və nərgiz. Yəni sərin belə ot iyi verən ətirlər mənə uyğun deyil, çox nadir halda olur. Özüm kimi şirin, özüm kimi tünd, özüm kimi ətrarəngiz qoxuları sevirəm. Özünüzün qədrini bilin mənim. Belə, antik ətirlərin aşağıda linkini qoyacağam. Sifariş edərsiniz. Leyla xanım çox mehriban xanımdır. Yenə də deyirəm, çox gözəl endirim aksiyaları olur, 2 alana bir hədiyə, 3-ü nə bilim neçiyə, hərəsi nə bilim neçiyə, cürbəcür dəqiqə başı antik ətirlərdə qişi endirim kampaniyaları olur, 100% əminliklə deyirəm. Belə, mən YouTube kraliçəsi Rəhimə Fatma bu və digər videosunu bəyəndinizsə, kanalıma abunə olmağı, yəni kənardan qonaq olanları deyirəm. Kanalıma abunə olduqda zınqrov işarəsini tıklamağı və tıkladıqda dərhal aktiv etməyi unutmursunuz ki, hər dəfə sizə yeni paylaşımlar olduqda dərhal bildiriş gəlsin. Köhnə izləyicilərim də və təzə izləyicilərim də komment və like-larla məni motivləşdirməyi unutmursunuz. Sizi sevdiyimi də ən əsası unutmursunuz. Xüsusilə məni sevən, mənimlə eyni əqidəyə malik olan izləyicilərim. Antik ətirlərdən də özünüzə və nənələrinizə, analarınıza, nə bilim, hətta bəylər sevgililərinizə, bəylərdə analarına, nənələrinə, qadınlarına, xanımlarına, ailənizin qadınlarına və özünüzə qadınlar, kişilərdə ailənizin qadınlarını sevindirmək bu elcazkar, qeyri-adi, ekskluziv ətirlərlə sevindirmək unutmursunuz. Antik ətirlərdə aşağıda qoyacağım linkini tıklayıb daxil ola bilərsiniz, istədiyiniz ətiri seçib ala bilərsiniz, özünüzü və yaxınlarınızı sevindirə bilərsiniz. Yanılmamsa kişilər üçün də orada antik ətirlər olur, amma nadir hallarda olur, çünki kişilər üçün də antik ətirlər olub, niyə olmayıb ki, bəylər niyə unudaq ki? Belə, 7-24 daxili və xarici gözəl olmaq diləklə, hər zaman baxımlı, marifli, savadlı və sabatlı olmaq diləklə, bütün mənfi meyarlar, ünsürlər və insanlardan xüsusilə də real həyata uzaq olmaq diləklə, sağlam və səhhətli olmaq diləklə, hər zaman təkcə karantin dövründə deyil. Ən əsası pozitiv və xoşbəxt olmaq diləklə, çünki pozitivlik bütün xoşbəxtliklərin açarı və bədbəxtliklərdən qurtulmağa çağırır. Sizi sevdiyimi də unutmasın.
bu gözəl isti yaz günündə sizdən ayrılıram. Gələn görüşlərdə gözünüzdən buğayt olun.